misal çəkim, yəqin ki, Hacı Qabulda yerləşən Qədirxum istirahət mərkəzində olmuşsunuz. Biz gedəndə və gələndə rahatlığı orada tapırıq. Bu obyektin sahibi Hacı İltifat bacarıqlı adamıdır. Həm də Azərbaycanı sevən təmənnasız şəhid ailələrinə kömək edən biridir. Başqa ölkədə pul qazanıb Azərbaycana yatırım edib. Səhrada oazis yaradıb və yüzlərlə insanın işlə təmin edib. Onun biznes planları ilə tanış oldum və gördüm ki, bu şəxsə imkan yaradılsa, kiçik faizlə kredit verilsə, 2-3 il ərzində 5-6 min iş yeri yarada bilər. İndiki kredit şərtləri ilə Azərbaycanda yatırım etmək o qədər də cəlb edici deyil.